deyir ki biz Qərb ilə əməkdaşlıq hazırlıq. Qərb sənə deyir ki sən gələsənsə məsən həbs eləyəcək. Adamlı kaqnitiv sənası çox inchaflı bir, çox böyüyüb belə proqressiya gedib orada. Çünki adamlar deyir ki biz səni həbs eləyəcəyik. Biz o da deyir mən sizinlə əməkdaşlığa hazıram. Hansı əməkdaşlığa gedirsə və səni həbs eləyəcəklər. Hətta Ermənistan sənə artıq ə, belə bilirsiniz necə qəribədir. Ermənistan bu cəsarəti ardını alır söhbəti var. Amma deməli Ermənistan da artıq başa düşüb ki, bu vaxtıdır o sözləri demək. Hı -hı. Yəni səni dondururuq, səndən iş görməyəcəyik, səndən silah almırıq. Hindistandan silah alacağıq, Fransadan silah alacağıq, bura gəlsən səni həbs eləyəcəyik. Nə isə söz deyirlər də. Ordunu burdan çıxar və bunlar hamısı deyirlər. Bu Almaniya deyil, bu Fransa deyil, bu Ermənistandır. "O məni dəvirmək istirdi Putin." Gedin France 24 kanalında bunu açıq-açıq. Bir ölkənin baş naziri, başqa ölkənin prezidenti haqqında bir Avropa ölkəsində deyir ki, "O məni dəvirmək istədi, bacarmadı." Gerçəkdən də siz demişsiniz ki, meydan oxumağın boyunuz olmur ki, meydan oxuyur da faktiki. Yox, meydan oxumadan başqa da gerçəyi söyləyir. Siz bu gün gerçəklə yalan üzbəyüzdür, mən sizə deyim, çox bəzən deyirlər paşinyana təbriz, paşinyandan getmirisə. Birinci paşinyanı biz indi tərifləməkdən başqa paşinyan Azərbaycanın bütün maraqlarına uyğun gələn orada Ermənistanla döləpastıdı. Bu bir mənalı deyilməlidir. Yəni biz Azərbaycana qarşı Koçaryanın, Sarkisyanın və digərlərinin ordakı siyasət, yeritdiyi siyasətin tam tərsini görürük paşinyan tərəfdən və paşinyan düzdür, onu bütün ordan bu hamı bilir bu nə? Vartanyan bura gətirilmişdi. Niyə bizim ekologiya postu Bir də bucaqın planlarını alt üst elədi. Bəli, bunu biz demirik. Bizim diplomatlarımız demirlər, düz deyirlər. Onlar lekalarla, klişələrlə danışmamalıdır. Diplomatlar deməcəklər ki, amma biz gələcəyə çor olaq. Nə gözümüzü bək-bək yumaq ki, orada yumaq ki, orada baş verəni görməyək Qarabağda. O ekologiya postu vardı ya, oradan başlandı da hər şey bizim qəhrəman uşaqlarımız oradan başladı. Biz onu çox da burada tənqid etdildilər. Nə bilim 50 söz deyildi, filan deyildi. Amma biz sizə burda həm şey deyirdik, "Ağ balam, bu böyük bir planın başlanğıcıdır və bu Vartanyan Moskvadan ona görə bura gətirilmişdi ki onlar hesab edirdilər ki, biz indiyə kimi Rusiyadan elə qorxuruq ki, Bizim taxtabaşlar var ya e, burada ya. Onlar həmçə taxtabaşlara hesablanırlar. Amma mallı oğud da onlardan var. İnanın mən Ukrayn'da hələ o vaxt taxtabaşlardan qalıb. Qazaxıstanda da var. O Rusiyanın əsas gücü ölkələrdən mankur taxtabaşlar yaratmaqdır. Və o taxtabaşın gözünün qamandır. O bilir ki, Qərbi Almaniya bu Weinstein salı anprochesti salı xelmud kolinor kəsi əyəli ölkədir. Amma al, Rusiyanın tərəfində olan qədər vardı, e, Azərbaycan pis ölkədir. O görür onu burdakı taxta baş. Amma o yenə Rusiyanın tərəfində olacaq və nəsa deyəcək ki, o vaxt bizə putovka verərdilər, nə bilim SPS-lə gedərdiflər. O taxta başda hesablanır Rusiyanın bütün siyasəti. Və onlar burada e, həmin o məqamda belə belə, belə böyük belə bizsiz necə? Onların içində belə qalxınma vardı, düşüncə qalxınması vardı ki, bəli, Rusiya gəlir və Vartanyan heç də Rusiyanın adamı deyil və bu Putin onlara hesab eləyirdi ki, Azərbaycan yenə qorxacaq. Ta Moskva deyəndən sonra, Vartanyan ora gələndən sonra, orada tankı, BTR deyəndən sonra Rusiyanın orada postları qurulub, cə, burada bayraqları qocalıya enillər, qalxılar, eləllər, qalxılar, Nevski heykəl qoyurlar. Görsünüz nə iş görürdülər. Hər gün görüşürdülər, ordakı Arayiklə Finlandla öpüşürdülər generallar və bu əmin idi ki, Azərbaycan Burda heç bir səsin çıxartmayacaq. Taxtabaşlar öz işini görəcəklər, digərləri də qorxularla üzün çöyrəcək ki, Rusiya daim də da, onlarla üzbəz biz gələ bilmərik. Amma başa düşməlidirlər ki, bu Azərbaycan artıq o Azərbaycan deyil. Ki Qafqazlar onlar tarixən dəstək götürmədilər. Qafqazlar Rus imperiyasına qarşı ancaq ancaq və yalnız-yalnız vuruşan biz olmuşuq. O Qafqaza gələndə Gürcüstan onların önünə gül səyi ilə çıxıb Mən Cənubi Qafqazdan danışıram da, məktubla çağırıblar onlar. Ermənilər ümmətlə burada olmayıblar. Onlar köçürüblər bu. Gəncəxan da son damla qanla kimi vurışıb, Bakıxan da vurışıb, İrəvanxan da vur. Hamı vurışıb da olar. Biz vurmuşuqancə və indi həmin o Azərbaycan yenidən. Və bu dəfə amma Azərbaycan artıq bilirsiz, siyasətdə də təcrübəsi var. Artıq o, ekoloji post o çox gözəl bir addım idi o Vartanyanım tüyi işləri orada pozuldu. Ha, hə, niyə Vartanyan gətirmişdi bura? Bilirdi ki, biz qorxacaq, səs çıxartmayacağıq. Vartanyan orada qızıl, qov mədənlərini zədi işə salacaq. Oradakı e, Qaraqabax cəmiatı biraz daha yaxşı yaşamağa başlayacaq. Pis gündədillər, onları biraz qaldırmaqlarına varcı. Görürsüz, onların üzünə baxanda Qarabada yaşayan erməni el yazadı. Elə belə 90-cı illər ekskursiyası gəlmişdi. Doğru. Geyimlər də həmin 90-cı ilin geyimləri idi, ha? Bəli. Hə. Başındakı papaqlar, üzündəkilər, o mimika, həmin 90-cı illər idi orada. Və onlara bircə balaca rifah artısı idi, onlar sevinəcəydilər. Doğru mu? Ona göre Vartanyan, he, Vartanyan burada şişenden sonra, kahramana çevrilene sonra onu Paşinyanın yerine buradan, Hı necə ki Qarabağdan Koçaryanı getirir bora, necə ki Qarabağdan Sarkisyanı getirir, hamısı Qarabağdan gelirlerdi ora. Plan yeniden Vartanyan getirmeydi Paşinyanın yerine, Paşinyan düz deyir. Ama ne oldu? Vartanyan harada hmm. dindi? <laughs> Yaxşı yerdədir, yer. güvənli yerdədir. Paşinan. Yə, <laughs> hə, indi paşinan bizə duvaç olmalıdımı? Olmalıydı. <laughs> Biz paşana deyə bilərik ki, "Va, Bı, buraxarıq Avtaniyanın başı üçün. Siz Avtaniya belə də iftədə də belə." O da deyəsə, "Anla, buraxma, buraxma, mən gəl birdə." Düz deyil, paşinan o, paşinanı yıxmaq istəyirdi bu gün. Gücü çatmadı. Həm də çox asanca yıxacağı idi. Məğlub olmuşdur Ermənistan. Onun planı vardı. Məğlub olmuşdur Ermənistan müharibədə. Koçerən sarkisi səsdədir. Şuşa ə, geri qaydandıqdan sonra alandandan sonra Həmen Almaniyasında bir ayaqlanma oldu. Girdilər parlamentə və filan ayağa qalxdılar. Dövlətin artıq qohumlu götürdülər. Ha, o paşa hə, hə, o, o təana də... girdilər lan qurduldular. Kimsə küçədə döyümüşdür, sən parlamentin spikerini döyümüşlər küçədə və o dövrdə qərargahın rəisi Paşinyanın istəfadan tələb elədi. Çünki qərargahın rəisi və zabitlər indi orada da yenə yəni də ruslarla danvardı. Bu sənədin keçmiş adamlar. Amma bacarmadı. Düzdür. Paşinyanın güclülandı, arxasında o xalqı dayamdı. O xalq hansı ki, bezib Rusiyanın əsərləti altında çıxmaq istəyir. Türkiyənin Azərbaycanla açıq deyillər olar. Türkiyənin Azərbaycanla münasibətlərini normallaşdırmaq istəyir. Çünki Paşinyan anlayır ki, bax indi əyəllərim, Türkiyənin Azərbaycanla biz və bayaq dediyiniz müharibə indi bəlkə hazırlaşır, hazırlaşmırlar. Onlar bizlə müharibə haqqında heç düşünmürlərdi. Çünki gələxmək olasan, onunsa Paşinyan axmaq adam oxşamır. Çünki Paşinyan anlayır ki, əgər indi Azərbaycanla üzbəz qalaq, Ermənistan Azərbaycanla necə üzbəz qala bilərdi? Rusiya yanında olanda. Bəli. Hətta Rusiyanda olanda yox, rusiyalıları qışqırdan da qabağdadır da Rusiya müharibəni aparır. İndi Rusiya yoxdur. Sən Putinə desən ki, mən səni həbs eləyərəm, yəni rədd oburdan deyirsən də, açıq deyirsən Hı, də düzdür. Azərbaycanla müharibəyə girsən, Türkiyən Azərbaycan arasındasan, pap balacı bir zolaqsan, nə Fransa sənə köməyə gələ biləcək? Nüda Amerika sənə köməyə gələ biləcək? Onlar harda heç gəlməyicəklər də. Düzdür? Onun üçün də o qəti müharibəyə gedəmsə, Rusiyasız o səndən müharibə eləyəcək.